Tarixdə bugün nələr baş verib, nəzəriniz yenilikdə olsun. Bugün dünya şöhrətli yazıcı Çingiz Aytmatovun anım günüdür. O, 1928-ci il dekabrın 18-də Qırğızstanın Talas əyalətinin Şəkər kəndində anadan olub. 1952-ci ildən başlayaraq Qırğız dilində kiçik hekayələri çap olunmağa başlayıb. Bir sıra hekayələri həmçinin ona dünya şöhrəti gətirən Cəmilə povesti ışığısı görüb. Gün var əsrə bərabər. Ana torpaq, Əlvida Gülsarı, Cəllad Kötüyü, Dəniz kənarı ilə qaçan Alabaş kimi məşhur roman və povestləri Dünya Ədəbiyyatı kitabxanasına daxil olub. Çingiz Aytmatov Azərbaycanda da kifayət qədər tanınır və sevilirdi. Ölümündən bir neçə ay əvvəl Bakıda 80 illik yubileyi qeyd olunub. Yazıcı əsərlərində həyatsevərliyi ilə fərqlənirdi. Onu oxucusuna sevdirən də bu idi. Görkəmli ictimai-siyasi xadim Çingiz Aytmatov 2008-ci ildə dünyasını dəyişib. İyun xalq şairi Süleyman Rüstəmin anım günüdür. Rüstəmzadə Süleyman Əli Abbasoğlu 1906-cı ildə Bakının Novxanı kəndində anadan olub. Azərbaycan Dövlət Universitetinin Şərq Fakültəsinə daxil olub. 1929-cu ildə oradan Moskva Dövlət Universitetinin Ədəbiyyat və İncəsənət Fakültəsinə köçürülüb. Azərbaycan SSR 1-ci çağırış Ali Sovetinə deputat seçilib. Bundan sonra ömrünün sonuna qədər bütün çağırışlarda deputat kimi fəaliyyət göstərib. Əzbəyov adına Azərbaycan Dövlət Akademik Dram Teatrının direktoru, Ədəbiyyat Qəzetinin baş redaktor işləyib. Xidmətlərinə görə 3 dəfə Lenin ordeni, 2 dəfə Qırmızı Əmək Bayrağı ordeni və bir sıra medallarla təltif edilib. Ədəbi fəaliyyətə Çimnaz xanım yuxudadır bir pərdəli komediyası ilə başlayan sənətkarın Qaçaq Nəbi məzmun dramı, Durna komediyası dramaturgiyasının incilərindəndir. Görkəmli şair və ictimai xadim Süleyman Rüstəm 1989-cu ildə Bakıda vəfat edib. Bugün dirijor və bəstəkar Səid Rüstəmovun anım günüdür. Səid Əlioğlu Rüstəmov 1907-ci ildə anadan olub. 1930-cu ildən fəaliyyətə başlayan bəstəkarın ilk əsəri də Səməd Vurğunun sözlərinə bəstələdiyi Pioner marşı olur. 1931-ci ildə Dahi Üzeyir bəyin təşkil etdiyi ilk notlu xalq çalğı alətləri orkestri Səid Rüstəmovun yaradıcılığında xüsusi rol oynayır. Üzeyir bəy onu orkestrə həm tarzən, həm də konsertmeyster təyin edir. Gənc Səid burada dünya klassiklərinin əsərləri tanış olur. Özdə bu üslubda əsərlər yazmağa başlayır. Bəstəkarın Bayatı Kürd fantaziyası bu əsərlərindəndir. Yaxan düymələ və yadıma düşdü xalq mahnıları ilk dəfə xalq çalğı alətləri orkestri üçün məhz Səid Rüstəmov işləyib. O 1935-ci ildən ömrünün sonuna qədər orkestrin bədii rəhbəri və baş dirijoru olub. Dahi Üzeyir bəyin vəfatından sonra Azərbaycan Bəstəkarlar İttifaqının sədri vəzifəsi Səid Rüstəmova həvalə olunub. Səid Rüstəmov 1983-cü ilin bu günündə vəfat edib.